Şəhid ailələrinin, müharibə veteranlarının sosial müdafiəsinin gücləndirilməsi dövlətimizin qarşısında duran başlıca vəzifələrdəndir. Bu videoda sizə şəhid ailələrinin vergi güzəşlərindən danışacağam. Şəhid ailəsi statusu almış şəxslərin, valideynlərinin, həyat yoldaşlarının və övladlarının hər hansı muzlu işdən vergi tutulmalı olan aylıq gəliri 800 manat məbləğində azaldılır. Bu əhəmiyyətli vergi güzəştini misallarla izah edək. Əgər siz dövlət və neft-qaz sektorunda çalışırsınızsa, bu sektorlarda muzlu işdə çalışan şəxslər üçün əsas iş yerindən aldıqları əmək haqqının 200 manata qədəri gəlir vergisindən azaddır. Tutaq ki, siz 1500 manat maaş alırsınızsa, onun 200 manatı ümumi olaraq güzəş kimi, daha 800 manatı isə şəhid statusu almış şəxslərin güzəşli kimi vergidən azaddır. Beləliklə, 1500 manata görə sizin əmək haqqınızın 1000 manatı vergi tutulmayan gəlirlərə aid edilir. Yox, əgər siz qeyri-neft sektoruna aid özəl müəssisənin əməkdaşısınızsa, o zaman maaşınızın 8000 manata qədər olan hissəsi ümumilikdə gəlir vergisindən azaddır. Maaşınız 8000 manatdan yuxarıdırsa, o zaman 8000 manatdan çox olan hissənin 800 manatı da şəhid statusu almış şəxslərin güzəşti kimi vergidən azad olacaq. Qeyd etməliyik ki, bu güzəşt həmin şəxslərin təkrar nigaha daxil olmadığı müddətə qədər qüvvədədir.